Kısaca bir giriş edeyim. Hamit Bey, Şimali Kaliforniya Azərbaycan Mədəniyyət Cəmiyyətinin təşkilatının rəhbəridir, sədridir. Uzun illərdir böyük fəaliyyəti var, gərgin əməyi var bu cəmiyyətin inkişaf eləməsində, belə desək, tədbirlərin keçirilməsində, özünə məxsus bir imzası var. Hamit Bey, əslində bugünkü tədbirlə bağlı biz buradayıq və İstərdik ki, bu tədbir haqqında bir məlumat verəsiniz qısaca. Yəni ki, bu tədbir necə oldu, qərara gəldiniz ki, bunu həyata keçirdə və məqsəd nə idi? Bəli. Müqəddəs Azərbaycanımızın adı ilə bilirik ki, bölümləri ayın 20-si olaraq, amma bizim demək ki, independent günümüz və müstəqillik günümüz ayın 18-i olaraqdır. Biz çünki burada çoxlu trafik olur. Biz bunu eləyərdik bu salaq 7-ci günə ki, çox tətildir və bizim bu yürüyüşümüz demək olar ki, müstəqillik günü üçün Bəli. qoyulur. Müstəqillik Bəli. Ümumiyyətlə, mən sosial şəbəkədən izləyirdim. Yəni biz cəmiyyət üzvləri olaraq bizə gəldi çatdı mesajlar ki, hansısa bir fəal gənc tərəfindən təklif olunmuşdu bu ideya və siz də bunu yüksək dəyərləndirdiniz. Necə oldu bu? Gerçəkdən belə oldu. Dostlarım birisi, Rahim Bey, bu fikir gəlmişdi və bu Facebook-da paylaşılmışdı və cəmiyyətdə buna çox böyük bir dəstək göstərdi və eləyə bildik ki, bugünkü yürüyüşü olan eventimizi onun sayəsində, əzizimizin sayəsində eləyə bildik ki, vura bilək. Tədbirdə nə qədər təqribən adam iştirak edir? Deyə bilərəm, mənim Başlı üçün ki, sayıda mənim yani, ben, çünkü herkes ailesinden beraber gelmiştiler ve her aile bir maşındaydı. Belə görsənirdi ki, 30-40 tane maşın var idi. Bu maşınlar təbii idi ki, biz trafiki və demək olar sürücülük qanunlarını yerinə gətirmək üçün bəlli bir qanunları biz diqqət eləməmiz lazım idi. Onun üçün ki, bu nəzərə çox gəlirdi, yəni 30-40 maşın daha Bəli. artıq gəlirdi. Tədbirin planı necə tutulmuşdu? Yəni, hardan başlayıb, harada bitməliydi? Belə bir xüsusi bir plan oldu məndə. Bəli, Sizin barədə tədbir Azərbaycan Cəmiyyət Mədəniyyətinin önündən başladı. Biz bildiğiniz kimi suyun etrafında olan bir şehirler. Bizim olar onun yarısını ki 100 mailden artık olarak bir mesafedi. Başladık ki bu onun etrafında olan yeni